Ey mənim dostum, millət İslamın təqdirən vəkili naməlumu. Sizin kağıza cavabca cavab yazmaq sonraya qalsın. İndi lazım bilib ərz edirəm ki, o kağız qışın çilləsində olan çolğun kimi onu diqqətlə oxuyanın bədəninə qorxu lərzəsi salır. Əlhəq, bizim zəmanədə elmsiz qalan millət mürur ilə puç olmağı məlum və aşkardır. Əgər elm təhsil eləmək üçün istitayət, ittifaq, vəsilə gərək imiş və ola bilməz imiş, pəs belə də sizin kağız bəzi elm təhsil edənlərin sözünü təsdiq edir ki, deyirlər gələcəkdə müsəlman milləti də xeyli ziyadə bisəməri olacaq. Çünki sizin kağız onu diqqətlə oxuyanın çoxuna belə təsir eləyə bilər. Ona binaən bu əvvəlinci cavabımda ərz edirəm ki, iş həqiqət belə deyil. Elm təhsil eləmək Qafqaz müsəlmanları üçün elə düşvar deyil ki, siz buyurursunuz. Bu halda bizim vilayətdə ildə 100 manat verməyə təvannası çatan 500 adam tapılar və əgər onlardan 200-əcən adam işdən xəbərdar olub, öz millətini bilsəməri olmaqdan mühafizət etmək istəyə, onlar hər ildə 20 min manat cəlil edirlər. Ey mənim dostum, heç bilirsinizmi ki, bu məbləğ ilə nə yığmaq olar? Əvvalan 10 ilə bir çapxana açmaq olar ki, orada qəzet və elm kitabları çap olunub, müftə və ya bir cüzi qiymətə xalqa paylansın. Saniyən, Tiflis və ya qeyri şəhərdə bir məktəbxana açmaq olar ki, hər 300 ev o məktəbxanada öz xərci ilə bir uşaq oxusun. Burada onlara türk, fars, ərəb dillərini öyrədib, elm kitabları ilə təlim eləməyə öyrədəndən sonra hər uşağa göndərən icma onu aparıb öz şəhərlərində və ya kəndlərində ildə evə bir manat verməklə bir məktəbxana aça bilər. Belə də tamam Qafqazın şəhərlərində və kəndlərində məktəbxana açdıra bilərik ki, ol vaxtda indikindən yaxşı müsəlman olur. Bilirəm mənim dostum, bu sözü eşidib güləcəksiniz ki, bu xəyaldır. Doğru deyirsiniz, həqiqət, bu xəyaldır. Amma onun xəyal olmağına səbəb biz özümüzük. Bizə ki, göydən kömək gəlməyəcək. Əgər bir səməri olmaqdan özümüzü mühafizət eləmək istəyirik, qəflətdə olmaq nə lazım? Yəqin deyəcəksiniz ki, ittifaqımız yoxdur. Sünni, şiə sözü buna mane olur. Əzizim, bizim zəmanədə və bizim vilayətimizdə sünni, şiə sözü məhz anlamaz ağzında qalıb. Pəs mənim dostum, halva demək ilə ağız şirin olmaz. Siz də mənim kimi baldırınızı çırmalayıb, meydana daxil olun ki, bəlkə zikr olan xəyal əmələ gəlsin. Yoxsa doğru deyirsiniz ki, bir güllə bahar olmaz.